Yüksəliş müsabiqəsinə bugündən başlayan qeydiyyat prosesi bir aydan çox davam edəcək, martın 31-də yekunlaşacaq. Yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri Fərhad Hacıyev keçirdiyi briefingdə bu barədə məlumat verib, qeyd edib ki, bu ilki müsabiqə üçün 10 mindən artıq müraciətin olacağı nəzərdə tutulub. Bu il üçün test imtahanlarında bəzi yeniliklər olacaq, test imtahanlarında namizədlərin informasiya texnologiyaları bilikləri də yoxlanılacaq. Pandemiya şəraitindən asılı olaraq müsabiqənin avqust ayında bitməsi planlaşdırılır. Müsabiqənin ötən ildəki kimi əsas şərti Azərbaycan Respublikasının vətəndaşı olmaqdır, 21-51 yaş arasında və ali təhsili olmaqdır və əlavə şərt olaraq biz 2 il iş təcrübəsi, idarəçilik təcrübəsi də iştirakçılardan istəyirik. Qalibləri qeyd etdiyim kimi mentorluq proqramı gözləyir və təhsil üçün, şəxsi inkişaf üçün pul mükafatı verilir onlara, 20 min manat. Ötən müsabiqədə də belə idi, bu ildə elə olacaq. Biz 20 nəfər qalibin olmasını düşünürük.